Şimdi biz Laçın rayonuna geldik. Kəlbəcər şəhərinə sonra gedəcəyik. Yolumuz Laçın rayonudur. Havalimanının təməli qoyulacaq bugün. İnşa edilmiş məşhur tuneldir və burada göstərilir. 58-ci ildə inşaatı başlamışdır. Uzunluğu cəmi 200 metrdir. Bizim isə inşa edəcəyimiz tunellər 11 kilometr, 5 kilometr. Bugün Azərbaycan buna qadir. Bu isə köhnədən qalan Kəlbəcəri Laçını birləşdirən yeganə yoldur. Artıq işıqlandırılıb. Geri aldık. Çok sağ olun. Teşekkür ederim. Sağ olun. Uğurlar size. Sağ olun. Sağ olun. Çok sağ olun. Bütün kohum kardeşlere salam. Sağ olun. Bu halkımızdan eksik etmesin. Sağ olun. Bu baldı. Bəli, bu baldı. Kəlbəcər baldı. Əsl Kəlbəcər baldı. İcazə verseydiniz bunlardan sizə iki dənə hediye verərdim. İki dənə çoxdur. Yox. Yox. Bir dənə bəsdir. Bir dənə bəsdir Kəlbəcər balından da biz dada. Hazırdır da bu. Ha, bəli, bəli, hazırdır artıq. Elə bir dənə yolundur. Hı-hı. Dolu olur, çıxırdım, bax elə. Çox, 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 çox,